İkinci Qarabağ müharibəsi Azərbaycanın həb tarixinə şanlı səhifələrlə yazıldı. Ordumuz ölüm-dirim savaşında böyük hünər və səriştə nümayiş etdirdi. Torpaqlarımızın işğaldan azad olunmasında əskər və zabitlərimiz misilsiz qəhrəmanlıqlar göstərdilər. Torpaqların hər qarşı güllə və qəlpə yarasıdır. 44 günlük vətən müharibəsində döyüşlər yalnız səngərdə getmirdi. Ermənistan silahlı qüvvələri humanitar ateşkah rejimini köbut şəkildə pozaraq yaşayış məntəqələrimizi raket ateşinə tutdular. Erməni terrorunun növbəti qurbanları Bərdənin Qarasülü kəndinin din sakinləri oldu. Ermənilər mülki əhalini hədəf seçdilər. Dinc əhali raket ateşinə tutuldu. Raket ateşi nəticəsində 5 nəfər həlak oldu, 14 nəfər yaralandı. Sağ qalanlar isə gördükləri mənzərələrdən müxtəlif psixoloji travmalar aldılar. Yaralananların arasında 9-15 yaşlı uşaqlar var. Erməni hərbi cinayəti nəticəsində həlak olanlardan biri də 2013-cü il təvəllüdlü İskəndərova Aysu Rövşən qızıdır. Aysu erməni vandalizm nəticəsində həyatını itirən onlarla körpələrdən biridir. Atasının üzünü gülüşü olan balaca qızcığaz indi həmin gülüşü qəfil ölümü ilə kədərə və göz yaşına çevirib. Raket düşən zaman Aysu yerlənçəkdə yerlənirmiş. Onun yaralanan 2 yaşlı bacısı isə Aysunun yaxınlığında olub. Həlak olan Aysudan geriyə qalan boş yerlənçək və yarımçıq arzular oldu.